Sizə ətraflı bir məlumat verərək qeyd edim ki, Madam İdman və Əyləncə Mərkəzi Həzi Aslan metrosunun yaxınlığında yerləşir, böyük bir binadır. Binamızın tərkibində bilirsiniz nələr var? Spa, fitness, eyni zamanda bowling, billiard, uşaqlar üçün oyun meydançası, atraksiyonların qiyməti cəmi 30 qəpikdən başlayır. Və ən çox da sevdiyim məkanlardan biri kafe və restoranlar şəbəkəsidir ki, gedirsiniz, yeyirsiniz, içirsiniz, əylənirsiniz, ailəliklə bərabər istirahətinizi Madam İdman və Əyləncə Mərkəzində planlaşdırırsınız. Təşəkkür edirəm dəyərli dostum Madam İdman və Əyləncə Mərkəzinə. Nəinki sizin, uşaqlarınızın da əyləncə dolu anlarını keçirə biləcəyi məkan Modern İdman və Əyləncə Mərkəzi. İstirahətinizi əyləncə dolu və ucuz qiymətə keçirmək istəyirsinizsə, o zaman düşünməyin. Heç yerdə tapa bilməyəcəyiniz qiymətlər Modern İdman Əyləncə Mərkəzində. Burada siz 2 manata bowlingdən, 1 manata 7D sinemadan, 30 qəpiyə müasir oyunlar və atraksiyonlardan istifadə edə bilərsiniz. Bununla bitmir. Trenajor, hovuz, çoxsaylı idman zalları, zoom və istirahət bölmələri Modern İdman və Əyləncə Mərkəzində.